Bu biri tərəfindən də ki, biz yenə də aksiyalarımızdan qalmayacağıq. Yenə dedim, nə olur olsun, ya bu hakimiyyət Tərtəri işin açacaq, Tərtərə ədalət gələcək, haqq ədalət yerini tapacaq, ya elə bu hakimiyyət, belə bu Tərtər işi bu hakimiyyətdə yuyub aparacaq. Ayrı yolu yoxdur. Ya insanlar, bunlar çalışacaklar ki, bizi bir-birimizə qırdırsın. Adətən ki, 17-ci ildə orada bir 10 nəfəri çıxmaq şərtiylə qardaşı qardaşa qırdırdılar. İndi həmin yolu tutacaqlarsa tutsunlar. Ya axırıncı bir nəfər, bilirsiniz, Rüfət bəy, dərindən düşünəsi olası olsanız, burada Azərbaycanlıyam deyən hər bir kəs sizə deyim ki, var gücünü ortaya qoyma kimliklə asılı olmayaraq. Bu bizim alnımıza, Azərbaycan xalqının alnına sürülən bir qara ləkədir. İndən sonra keçmişini və gələcəyini məhv eləyən bir hadisədir, bir qətliyamdır, bir faciədir. Bu elə belə sıradan bir faciə deyil, Rüfət bəy. Bu sıradan bir faciə deyil. Bizim keçmişdə olan ata babalarımız, o igidlərimizin də alnına sürülən bir qara ləkədir. Bizim bütün keçmişimizi, gələcəyimizi məhv edirlər bunlar. Siz deyin, tutaq ki, biz kasıbların balalarını bugünə qoyuruq. Gələcəkdə sizlərin bu hakimiyyətin özlərinin içində oturan oğulların o dünyanı gəzəndə mən Azərbaycanlıyam nə cür deyəcək ki? Necə ki, bu Tərtər faciəsinə, bu Tərtər qətliyamına, bu insanlıq əleyhinə olan bu faşizmə haqq ədalət gəlməyibsə, orada yazılan tonlarla hökmlər, qərarlar ləğv olunmasa, haqq ortaya çıxmasa ki, bu millətin yaşamanıza yaşamamağı yaxşıdır. Heç Azərbaycan adında bir xalqın olmamağı yaxşıdır. Gələcəkdə gələcək nəsillərə ləkə qalacaq. Biz yəni bizim sizə deyim ki, bir nəfərimizdə yoxdur o ləkə. Amma bunların bu Rusa, Erməniyə işləyən şərəfsizlərin yazıb ora qoyduqları bizim xalqın gələcəyini, keçmişin də gələcəyini də məhv eləyir. Hər nətər olası olsa. Mən onu bilirəm ki, Tərtər işi araya çıxarsa, bunu o hökumət dairələri hamısı düşünməli, dərk eləməli. Tərtərə ədalət gəlməli. Her nə tər olsa haqq yerini tapmalıdır. Ayrı yolu yoxdur. Ayrı yolu yoxdur Rüfət bəy. Burada qeyrət şərəf məsələsidir Rüfət bəy. Burada da ölüm məsələsi deyil dəyətdə. Burada sizə deyim ki, and olsun, bəlkə də orada o yazılan sizə, hər kəsə aydındır. Mən onu təkrarlamaq istəmirəm. Bizim bütün qızlarımızı, gəlinlərimizi kadra olmazın nə qalıb? Hansı bizim milli adət ənənəmiz qalmışdı ki? Nəsə qalıb mı? Qalan bir dənə olan kişilərimizin qeyrəti idi. İndi baxın, bizim yenə bütün Azərbaycan xalqına, bütün məni işlərin hər bir kəsə üzr istəyirəm. Bizim qəhrəman oğullarımızı, canın adına qurban verən oğulları erməni kim ola? Erməni fahişə kim yazılıb? Kim razılaşacaq? Rüfət bəy, istəyir nəsliniz, bütün nəslinizin şəxsən sizin gözünüzün qabağında qırsalar. Siz razı olarsınız sizin gələcəkdə nəvənizə desinlər ki, sizin babalarınız Erməniyə fahişə işləyib. Siz razı olarsınız mı o adı üstünüzə götürə bilərsiniz mi? Mən bunu sizin timsalınızda bütün Azərbaycanlıya verirəm. Bunu heç kəs razı olmayacaq Rüfət bəy. Heç bir kəs bu adı üstünə götürməyəcək. Ona görə də bu elə bir ağır faciədir ki, həm verilən işgəncələr insanlıq əleyhinə, insanlıq əleyhinə, həm də yazılıb ora qoyulan Azərbaycan xalqının bütün sizə deyim bu xalqın məhvinə işlənmiş bir işdir. Yer üzünə silməyi, ən alçaldılmış, qeyrəti ilə tanınmış, şərəfi ilə tanınmış bir sən elə özün ölmə verən bizim keçmişimiz olubdur. Dədə babalarımız olubdur. Bunlar bunu hansı qələmlə yazıb, hansı ürəklə, burada baxın bayaq açıqlandı, Seyid Cəfərovdu, onun atası hakim İlqar Quliyevlə bacanaqdır. Hər bir kəsib yerləşdirilibdir. Mən dəhşətə gəlirəm ki, bunlar görəsən Azərbaycanlıdırlar. Nəyimiz buna? İstəyirsən milyon yox, ölümün olsun, ölümünün bahası olası olsun belə. Necə razı olur ki, bu hökmlər ora yazılsın, qoyulsun. Bunlar nə deyəcək? Bunlar Azərbaycan adlarının üstünə götürəcəkmi? Bunlar vəsiqəsini dəyişir, milliyyətini dəyişəcəklərmi ki, biz Azərbaycanlı deyilik? Bu qətliyamı törədənlər nələr gedirək söhbət? Lap birincidən tutmuş axırıncısından gedirək söhbət. O zərər çəkənlərin özündən gedirək söhbət. Rüfət bəy, bütün Azərbaycan xalqına, bu bizim milli, tək mənim oğlumun orada zərər çəkənlərin o 2000, 3000, 5000 deyin, lap 10000 bunlara aid deyilik. Bu bizim milli dərdimizdir, milli faciəmizdir.